Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiyayı vel mürselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. An Aişe radıyallahu anha enne Resulallah sallallahu aleyhi ve sellem kal: Men mâte ve aleyhi siyamun sâme anhu veliyuh. Aişe radıyallahu anh'den gelen rivayete göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: Eğer bir kimse boynunda oruç kaldığı halde ölerse onun yerine velisi, yani velesesi tutar. Samen huvaliyyuh, yani emir manasında onun velesesi, yani kohumu, yakını tutsun. الديون التي على الأموات يجب قضاؤها سواء كانت لله تعالى أم للآدمين. Yani umumen yani ölülerin üzerinde kalan borçlar ödenmelidir. Yani ferdi yoktur. İster Allah'ın hakkı olsun veyahut insan hakkı olsun. وَأَوْلَى مَنْ يَتَوَلَّ ذَٰلِكَ وَرَثَتُهُمْ. Ve insanlar içerisinde bu borçları ödemeye daha yakın olanlar ölünün vereseleridir, varisleridir. Ve fi hadal hadis tuhbir Aişe radıyallahu anha ani Nebi sallallahu aleyhi ve sellem ennehu amara valiyye men mate ve fi zimmetihi savm nadr bi an yasum anhu. Bu hadiste de Aişe radıyallahu anha yani haber verir ki, yani Peygamber sallallahu aleyhi ve sellem boynunda nezir orucu olduğu halde ölen kimseye velisi onun yerine orucu tutmalıdır. Yani velisine, yani veresesine emredir. لِأَنَّهُ دَيْنٌ عَلَيْهِ. Çünkü onun üzerinde olan bir borçtur. وَقَرِيبُهُ اَوْلَى بِقَضَائِهِ عَنْهُ. Ve onun yakını, kohumu o borcu ödemeye daha layıktır, daha yakındır. لَاَنَّهُ اِحْسَنٌ اِلَيْهِ وَبِرٌ وَسِلَةٌ. Çünkü bu kohum tarafından ona olan bir ihsan, yakşılık ve hemçinin kohumluk alakalarını birleştirmek meselesine dahildir. Hadisin faydalarından cevaz-ı sıyam-ı evliyâ-i meyyit عَنِ الْمَيِّتِ مَا كَانَ تَرَكَهُ مِنَ الصَّوْمِ الْوَاجِبِ عَلَيْهِ. Yani ölünün vereselerinin, yakınlarının ölünün boynunda olan nezir orucunu, yani o borcu, vacip olan borcu yerine getirmesinin caiz olması. Hemşine faydalardan enne hâzel hadîh ve emthâluhu muhassu lil âye ve en leyse lil insâni illâ mâ sa'a. Yani bu hadis ve hemşin bu hadisin timsalında olan başka hadisler Necm suresi 39. ayeni hususileştirir. Yani Necm suresi 39. ayede geçir ki: وَاَنْ لَيْسَ لِلْاِنْسَانِ اِلَّا مَا سَعَى. Yani insana yalnız öz seyi, öz emeği çatır, öz emeli çatır. Yani bu ayeye göre yani insana başkasının emeğinden, emelinden hiç çatmır. Ama bu hadis ise onu hususleştirir ki, yani ölen insanın yerine yani nezir orucu boynunda kalıpsa tutmak olar, yani çatır ona. اَنَّ الْاَجْنَب۪ي لَا يَصُمُّ عَنْ اَحَدٍ. Yani hemşinin faydalardan hadiste geçir ki yakını, yani bu demektir kırak adam, başka adam tutmuş. اَنَّ هَذَا الْاَمْرُ لَيْسَ لِلْوُجُوبَ وَاِنَّمَا لِلْاِسْتِحْبَابِ. Ve hemşinin faydalardan hadiste geçen emir vacibliği yok, müstehabliği bildirir. لَأَنَّنَا لَوْ قُلْنَا اِنَّهُ لِلْوُجُوبِ لَلَزِمَا اَنْ يَأْثَمَ الْوَلِي بِعَدَمِ الْقَضَيْ وَلَا يَصِحُ هَذَا. Eğer biz bunu desek, vacibliği desek, onda eğer veli, yakın, yani ölünün yakını, veresesi kazanı tutmazsa onda günah taşır ve bu da doğru değil. Sebete taksisu hâde son bi savmin nedir? Yani bu hadiste umumi gelir ama başka rivayetler vardır ki yani nezir orucu boynunda kalarsa tutulur. Yani Ramazan ayının orucuna
aidiyyəti yoxdur. Yəni, bu barədə ixtilaf gələcək inşallah. Əcmə əhlül ilm alə ənə mən mətə və aleyhi salavatun fəitə fə innə valiyyəhu lə yaqdiyanuhu və lə qayruhu. Yəni, ilm əhli yəni, icma etmişlər ki, yəni, bir kimsə öldüyü zaman onun üzərində qəza namazlar qalıbsa, yəni onun vəlisi onu qəza eləmir. Nə özü, nə də başqası. Yəni namazlar barəsində artıq yekdir rəy var ki, kiminsə yerinə namaz qılma məsələsi yoxdur. Kədəlikə mənə acəzə anissiyyəm lə yasumu anhu əhədun fi həyatihi bəl yut'imu an kulli yevmin miskinə. Həmçinin bir kimsə oruç tutmağa qadir olmazsa, aciz olarsa və onun yerinə də heç kəs oruç tutmur. Yəni, həyatındakı heç kəs oruç tutmur və o, hər günün yerinə bir miskin, bir kasıb yedizdirir. Necə ki, Ənəs radiyallahu anhdan gələn əsər bunu bildirir. وَلَكِنْ مَنْ مَاتَ وَعَلَيْهِ صَوْمُ نَذْرِ صَامُ عَنْهُ وَلِيِّهُ لِحَدِيثِ الْبَابِ. Əgər bir kimsə öldüyü zaman boynunda nəzir orucu qalarsa, çünki nəzir orucu da vacib sayılır. Yəni, nəzir elə mənası vacib etmə sözündən götürülüb və artıq yəni, Allaha söz verdiyinə görə o oruc da Ramazandan qeyri oruclar belə nəzir etdiyinə görə üzərinə vacib olur. Vacib olandan sonra onu tutmasa və belə şəkildə ölərsə, onun yaxını evladıdır və yaxud da yaxınlarıdır, vərəsələrdən biridir, tutur. Və an İbn-i Abbas radiyallahu anhümə qal, cəl-cəə raculun ilə nəbiyyə sallallahu aleyhi və səlləmə fəqalə ya Rasulallah. İbn-i Abbas radiyallahu anhümədən gələn rəvayətdə deyir ki, bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gələrək deyir ki, ey Allahın Rasulü, inə ummi mətət və aleyhə savmu şəhrin əfə əqdihi ənhə. Və deyir ki, ey Allahın Rasulü, anam ölüb və boynunda bir ay oruc vardır. Yəni, bir ay vacib oruc boynunda qalaraq ölmüşdür. Və onun yerinə onu qəza edinmi? Qalə nəam, fədeynullahi əhəqqü ən yuqda. Və Peyğəmbər s.ə.v. də buyurur ki, bəli, yəni Allahın borcu ödənməyə daha haqlıdır. Allahın borcu ödənməyə daha haqlıdır. Hədis Buxari üstündə keçir. Və hədih əhədithul əmmə sarihə fi məşruəti siyamil vəli anil meyyid cəmiən və siyam. Yəni, bu hədislər, yəni, bəzi hədislər vardır ki, ümumi gəlmişdir. Yəni, ölünün vəlisi, ölən kimsənin vəlisi yaxını, yəni, hər bir orucu yəni, tuta bilər, mənasını bildirir və bu görüşdə şafilərdən bəzisi və həmçində İbn-i Hazm də bu görüşə getmişdir. İllə ənə hədil əhədit minəl əmmil məxsus. Lə yasumul vəli anilmək illə savmun nədir. Lakin başqa hədislər də vardır ki, onları xüsusləşdirən yalnız nəzir orucuna aiddir. Və bu görüşdə də İmam Əhməd rəhiməhullah bu görüşdədir. Deyir ki, Səmiətü Əhməd ibn Həmbəl qalə lə yusamu anilmək illə fin nədir. Necə ki, Abu Davudun məsələləri, sualları kitabında keçir ki, Əhməd ibn Həmbəlin rahimahullahın belə deyiliyini eşitdim. Yəni, ölünün yerinə yalnız nəzir orucu tutulur. Qalə Əbu Davud, qultu li Əhməd fəşəh Ramazan, qalə yud'amu anhu. Və sonra ona dedim ki, bəs Ramazan ayını orucu boynunda qalaraq ölərsə necə? Deyir ki, onun yerinə Ramazan orucunun yerinə yedizdirilir. Yəni, hər gün əvəzinə bir kəsib yedizdirilir. وَهَذَا هُوَ الَّذ۪ي تَطْمَئِنُّ اِلَيْهِ النَّفْسِ وَيَنْشِرُ لَهُ الْفُعَادُ وَيَتْلُجُ السَّدْرِ يُسْلُجُ السَّدْرِ وَيُرَجِّحُهُ فِقُّ الدَّلِيلِ. Yəni, dəlillərə baxdıqdan sonra nəfsin rahatlıq tapdığı və köksün qəlbin genişləndiyi elə bu dəlildir ki, çünki bu dəlillər artıq dəlillərin cəm olunduqdan sonra ortaya çıxarıldığı bir görüşdür və həmçinin də daha doğru, düzgün fəhimdir. Fələm təfəm Aişət radiyallahu anhə zəlikəl itlaq şəmli savun Ramadan. Bu da ona görədir ki, Aişə radiyallahu anhə
hadiste gelen umumilikten Ramazan orucunu ve başka oruçları anlamamıştır. Bel zehebet ilel it'ami ve hiye raviyetuhu ve özü bu hadisi rivayet ettiği halde yedizdirmek meselesi görüşündedir. Yani başka yani Ramazan orucu vacip olarak boynunda kalarsa yani Ramazan'da tutmuyor ve sonra tutmağa imkan olup tutmuyorsa yani vacip olarak boynunda kalıpsa ve o her gün evzine bir kasıp yedizdirir. Bir delil meravatu enne ummeha matet ve aleyha min Ramazan ve qalet li Aişe akdihi anha, nece ki başka rivayette gelir ve bir kadın gelerek ondan soruşur Aişe radıyallahu anha'dan, anası ölü ve Ramazan oruçları kalıp boynunda ve Aişe radıyallahu anha'ya soruşur ki onun yerine gaza edin mi, yani gaza oruçlarını tutun mu? Qaletle, Aişe anamız der ki yok, bel tasaddaqi anha mekane kulli yevmin nisfe sa'ala kulli miskin, der ki her günün əvəzine yerine kasıba yarım sa yemek ver, yarım sa, yani bir sa da 4 ovucdu, böyle kilo ile 2 kilo yarıma yakındır, onun da yarısı yani 1 kilodan çok edir. Ve min el muqarrari enne ravil hadis adra bi ma'na marvihi, ve hemçinin koyulmuş kaydalardandır ki hadisi rivayet eden kimse rivayet ettiği hadisin manasını daha yaxşı bilir. Ve zehebe ila hada tafsil, ve hemçinin bu tefsilat meselesine ümmetin alimi olan İbn Abbas radıyallahu anhuma da bu görüşe gitmiştir, bu görüştedir. İza marida ar-racul fi Ramazan thumma mata ve lem yasum, eğer bir insan Ramazan'da hastalanırsa sonra ölerse, onu tutmazsa at'ama anhu ve ut'ima anhu ve lem yekun alayhi qada, ve onun yerine yedizdirilir ve gaza yoktur. Ve in kana alayhi nazrun qada anhu veliyuhu, eğer onun üzerinde nezir orucu kalarak ölerse velisi, yani onun yakın kohumu onun yerine gaza edir. Ve minel ma'lum enne İbn Abbas radiyallahu anhuma huve ravil hadithi ethani, ve hemşinin burada sonra gelecek ikinci hadisi de İbn Abbas radiyallahu anhuma rivayet etmiştir. Khassatan ennehu rava hadithen marfu'a fi nas ala ennel veliye sumu anil meyti savman nadr, ve hususuyla orada vurgulanır ki ölünün yerine nezir orucu tutulur. Ve hadis de Buhari Müslim'de geçir. Enne Sa'd bin Ubade radıyallahu anhu istefte Resulullah sallallahu aleyhi ve sellem fe kâle inne ummi mâtet ve aleyha nezrun. Hadiste de geçir ki Sa'd bin Ubade radıyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'den fetva istiyor ve der ki anam ölü ve boynunda nezir orucu kalıp, fe kâle iqdihi anha, ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki onun yerine gaza et, yani gaza orucunu tut. Ve hâda tafsil muvâfikun li kavâidi şeria ve usûliha, ve bu tefsilat da şeriat kaydalarına ve esaslarına yani daha uygundur. وَمَنْ مَاتَ وَعَلَيْهِ صَوْمُ النَّذْرِ وَصَامَ عَنْهُ رِجَالٌ بِعَدَدِ الْأَيَّامِ الَّتِي عَلَيْهِ, eğer bir kimse ölerse boynunda nezr orucu kaldığı halde ve onun yerine yani bir neçe kişi bile insan bile tutabilir, yani günlerin sayı kadar eğer tutarsa bu da caizdir. Ve bu barede de yani hasen rivayet gelmiştir, önce Buhari'de geçir ve vasalahu Darakutni, ve orada geçen rivayet yani ta'liqan gelse de ve Darakutni rahimullah o rivayetleri birleştirmiştir. Ve o rivayette geçir ki insame anhu 30 raculan kullu vahidin yevmen caza, eğer 30 insan 30 kişi tutarsa orucu her günün yerine bir kişi, ve bu da caizdir. Emmel it'am, o ki kaldı yedizdirmeye, fe in cema'a veliyuhu mesakin bi adedil eyyam, eğer onun velisi, ölen kimsenin velisi, yakını, velesesi günlerin sayı kadar miskinleri toplayarsa ve onları doyurarsa, ve bu da caizdir. Ve buna göre de ümumen başka yedizdirme meselelerinde de yani onu ayın evvelinde de yedizdirmek olar. 30 nefer birden çağırıp ayın evvelinde
30 nəfəri və yaxud da 10, 10, 15, 15 və bu da artıq caizdir. Onunla kifayətlənir. Allah təala kifayətlənir. Sizə olsun. Allah təala əli üzrə olsun.